Doğrudan yak yiyeceksin. Bak gör bizim yolumuz hara gider uzanacak. Tezliyle burada böyle bir gesele yükselecek. Dağların sinesi çil sırağla bezenecek. Bak orada mis, demir, birçok mekanım edenler işe salınacak. Sen de yerinden sonra biz başladığımız bak bu yolu, o görünen uca dağların zirvesine kadar çekip aparacaksan oğlum. Bir cəmiyyətin yaşayışında yolun tikilib qurulması, abadlaşdırılması, yeni yolun inşası mühüm amillərdən, əsas işlərdən biridir. Təbii ki, yolun tikintisi xeyli insanın əməyi ilə başa gəlir. Kim bilir, neçə sıldırım qayalar partladılıb, dağlar, dərə təpələr düzləşdirilib ki, bugünümüzdə insanlar rahat və maniyyəsiz şəkildə həmin yollardan istifadə edirlər. Yeri gəlmişkən, yeni yolların tikintisi, istismarda olan yolların təmir olunması, aşağı texniki dərəcəli yolların yüksək texniki dərəcəli yollar kimi yenidən qurulması istiqamətində Azərəftoyol Açıq Səhəmdar Cəmiyyətinin kompleks işləri bugün də yüksək keyfiyyətlə davam etdirilir. Qısası yolların tikintisindən danışmaqda məqsədimiz əslində yol tikintisinin necə aparılmasını, yol inşa edilməmişdən öncə hansı işlərin görüldüyünü və yolun necə tikildiyini sizlərə əyani şəkildə göstərməkdir. Yol tikintisinin ilk işi trassanın seçilməsi və çöl ölçmə planlanma işlərindən başlayır. Bu proses bitdikdən sonra mühəndis axtarış, yəni geoloji işlər aparılır. Bu da deməkdir ki, layihə xəttinin keçdiyi ərazidə quruntun fiziki-mexaniki xassələri öyrənilir. Bu proses layihə keçən ərazidə yeni yol geyiminin konstruksiyasının qalınlıqlarının hesablanması üçün aparılır. Geologiyanın çöl işləri bitdikdən sonra ərazidən qazılıb əldə olunan qrunt nümunələrinin fiziki-mexaniki xassələrinin öyrənilməsi üçün Azərəftoyol Açıq Səhmdar Cəmiyyətinin Azəryol Elmi Tədqiqat Layihə İnstitutunun laboratoriyasına aparılır və burada nümunələr sınaqdan keçirilir. Laboratoriyada iki istiqamətdə. Birinci sınaq işləri hələ tikintisinə başlamamış ərazidə aparılır. Torpaq qatından nümunə götürülür və fiziki-texniki xassələrinin öyrənilməsi üçün laboratoriyaya göndərilir. İkinci həm tikiləcək yolun, həm də tikintisi aparılan yolun quruntu və tikinti materiallarının keyfiyyət göstəriciləri müəyyən etmək üçün sınaqlar aparılır. Laboratoriyada tikintisi aparılan yol üçün tədarik olunmuş materiallardan, bütün konstruktiv laylardan seçmə qaydasında nümunələr götürülüb sınaqdan keçirilir. Tikinti başa çatına qədər bu proses bir neçə dəfə təkrarlanır. Layihə işlərinin sənədləri tərtib edilməmişdən əvvəl laboratoriyaya qrunt nümunələri ona görə təqdim olunur ki, bu qruntların nəmliyi, dənəvər tərkibi, qruntların növü, plastikliyi, yükdaşıma qabiliyyəti öyrənilsin. Prosesdə qruntun optimal nəmlik və maksimal sıxlıq asılılığını təyin etmək üçün sınaq işləri aparılır. Lazımi miqdarda su ilə nəmləndirilmiş qrunt qəliblərə doldurulur və sıxlaşdırılaraq quru sıxlıq ilə optimal nəmlik arasında asılılıq tapılır. Quruntuların yükdaşıma qabiliyyətinin göstəricisi CBR cihazının vasitəsilə öyrənilir. Laboratoriyada aparılan növbəti sınaqda yol tikintisində istifadə olunan materiallardan birinin, qırmadaşın möhkəmliyə görə markası və digər standart tələblər təyin olunur. Eyni zamanda standartda tələb olunan göstəricilərə uyğun olaraq, asfaltbeton üçün vacib komponent olan üzü yapışdırıcı maddənin, bitumun dartılmasının, yumşalma temperaturunun və markasının təyin olunması üçün sınaqlar aparılır. Yol tikintisi üçün lazım olan materialların sınaq prosesləri bitəndən və geoloji hesabat hazır olandan sonra geoloji mərkəzdən rəy alınır. Çöl ölçmə işlərinin nəticələri barədə hesabat hazır olduqdan sonra Azərəftoyol Açıq Səhmdar Cəmiyyətinin Azəryol Elmi Tədqiqat Layihə İnstitutunun baş mühəndisi tərəfindən digər mühəndislərlə birlikdə texniki tapışırığa uyğun trassanın yeri seçilir. Yolun tikintisi inşaat norma və qaydalarına uyğun olaraq layihələndirilir. Azərbaycan Respublikasının norma və standartlarına uyğun olaraq plan profili və en kəsikləri hazırlanır. Bu işlər bitdikdən sonra bütün iş həcmləri Simeta şöbəsinə təqdim olunur və Simeta sənədləri işlənilib hazırlanır. Layihəyə aid bütün sənədlər və razılaşmalar hazır olandan sonra
işçi layihənin təsdiqlənməsi üçün Dövlət Ekspertiza Baş İdarəsinin rəyi alınır. Rəy tam hazır olduqda, layihələr toplu formasında tikintinin aparılması üçün sifarişçiyə təqdim olunur. Bundan sonra yol tikintisinin əsas hissəsi, tikinti texnologiyasına uyğun yol trassası seçilir. Yolun trassası seçilərək yol boyunca yerləşən yaşayış məntəqələri nəzərə alınır. Çünki yeni tikilən yol həmin yaşayış məntəqələrinin əhalisinə xidmət edəcək. Eyni zamanda yük axınlarının istiqaməti və həcmi, həmçinin yol tikilən rayonun təbii şəraiti də əhəmiyyət kəsb etdiyinə görə bütün bunlar da nəzərə alınır. Torpaq işləri başlanana qədər layihə təşkilatı trassanı bərpa edir və yolun layihə xəttinin əsas nöqtələrini yerində bərkidir. Trassanın yerli şəraitə uyğunlaşdırılması, dəqiqləşdirilməsi, podratçı təşkilatının iştirakı ilə layihəçi tərəfindən yerinə yetirilir. Torpaq işlərinə başlamazdan öncə görülən işlərdən biri də yol yatağının təmizlənməsidir. Yol zolağı kolluqdan, ağaç kötüklərindən və iri daşlardan təmizlənir. Əgər yol zolağına eninə istiqamətdə yeraltı mühəndis qurğuları, rabitə və yüksək gərginlik xətləri, tikililərə rast gəlinərsə, onda onlar layihəyə uyğun başqa yerə köçürülür. Torpaq yatağı tikilməmişdən öncə həyata keçirilən daha bir vacib iş yol zolağında olan bitki qatının buldozerlər vasitəsilə qazılıb çıxarılması və başqa yerə daşınmasıdır. Bitki qatının götürülməsi uzununa və eninə sxemlər üzrə icra olunur. Bitki qatının götürülmə qalınlığı bitkilərin növündən və köklərin yerləşmə dərinliyindən asılı olaraq 20-40 cm və daha çox ola bilər. Sadalanın bu işlərdə başa çatandan sonra torpaq yatağının əsasının hazırlanmasına başlanılır. Torpaq yatağının əsasında drenajların və digər kommunikasiya elementlərinin tikintisi bir qayda olaraq tökmələrin tikilməsinə başlanana qədər yerinə yetirmək lazımdır. Kommunikasiyaların üzərinin qazılıb çıxarılmış qrunt ilə doldurularaq sıxlaşdırılması torpaq yatağı qruntlarına verilən tələblərə uyğun olmalıdır. Bundan sonra torpaq yatağının tikinti texnologiyasına uyğun olaraq torpaq qatı tikilir. Torpaq qatı tikildikdən sonra isə yol əsası hazırlanır. Yol əsasları yol geyiminin əsas yük daşıyan laylarıdır. Yol əsaslarının üstündə yol örtükləri yerləşir. Yol örtükləri asfalt beton və sement betondan ibarət olur. Yol əsaslarının vəzifəsi örtükdən keçən avtomobillərdən əmələ gələn yüklərin təsirini qəbul etmək və onu torpaq yatağının quruntuna ötürməkdir. Yol əsasları 3 laydan ibarətdir. Üst lay daha möhkəm materiallardan, qara qırmadaşdan, özünə məxsus tikinti texnologiyasına uyğun tikilir. İkinci lay başlıca olaraq yerli materiallardan və sənaye tullantılarından, hansı ki üst layın materialına nisbətən möhkəmliyi aşağıdır. Üçüncü, ən aşağı lay bilavasitə torpaq yatağının üstündə yerləşir və əlavə lay və yaxud da hamarlayıcı lay adlanır. Hamarlayıcı layın tikintisi qırmadaşdan, çınqıldan, qumdan, əsasın üst layı isə qırmadaşlı, çınqıllı materiallardan dikilir. Layların qalınlığının ölçüsü isə yolun dərəcəsinə uyğun olaraq təyin edilir. Asfalt beton örtüyü salındıqdan və tikinti işləri tamamilə yekunlaşdıqdan sonra yola Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin nişanlanma layihəsinə uyğun olaraq zərri olan yerlərdə yol nişanı və məlumat verici lövhələr quraşdırılır, üfüqi nişanlanma xətlərinin çəkiliş işləri aparılır. Göründüyü kimi, bir ərazidə yolun tikintisində Azərəvtoyol Açıq Səhmda Cəmiyyətinin rəhbərliyi başda olmaqla çoxlu sayda əməkdaşlarının əməyi keçir. Yolun tikintisinin necə aparılması ilə bağlı apardığımız araşdırma zamanı istismar müddəti çoxdan başa çatmış, baxımsız qalmış və dağılmış vəziyyətdə olan doğma Qarabağımızın yollarının görüntülərinə də rast gəldik. Bir gün bu yolların yenidən qurulması, abadlaşdırılması, Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin yüksək keyfiyyətlə həyata keçirdiyi layihələri sırasında olması isə təbii ki, çoxlarımızın arzusudur. İnşallah bu arzumuz da tezliklə reallığa çevrilər.